Kürdəmirdə də ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə bugün səhər saatlarında Bakı-Qazax magistral yolunun Kürdəmir rayonunun Karrar kəndindən keçən hissəsində qeyd alınıb. Ford markalı mikroavtobusun sürücüsü Bakı istiqamətində hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə avtomobil yol kənarındakı beton lövhəyə çırpılaraq aşıb. Hadisə zamanı Ağdam rayon sakinləri Cəlal İmanov, Nahid Həsənov, Şövkət Xəlilova və Yağmur Xəlilzadə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Kürdəmir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq 31 yaşlı Rahib Xəlilov xəstəxanada dünyasını dəyişib. Qəzanın baş vermə səbəbləri araşdırılır.